gülüdür. Biz her yerinde bu hocalı soygunda şahit olmuş kardeş ve bazılarımızın e, onların anı günüdür. Her yerde bu tedbir kesilir. Bugün de bu günler bizim mektebimizde bu tedbiri biz sizinle kesilir. Bunları e, ruhuna e, şad olsun diye onların yani bu günümüz anı tedbirimizde. Bu gün bilirsiniz ki hər yerdə, dünyanın hər yerində harda Azərbaycanlılar yaşayırsa, orada bu anicə qeyd edilir, onlar anılır, onların qürurlarına dualar oxunur və onlar yad edilir. Bildiyiniz kimi 1992-ci ilin 25-indən ili 26-sına keçən gecə, fevralın 25-indən 26-sına keçən gecə Erməni qundur dəstələri 366-cı alayın motor atizli divizyanı köməyi ilə bütün Qancalı Qarabağımızda yerləşən Qancalı şəhərini, yəni ətrafında olan bütün kəsəbələri yerlə yeyistan etmişdi. Eyni zamanda 25-dən 26-na keçən gecə Xocalı şəhərinə 1991-ci ildə şəhər statusu almış Xocalı şəhərinə daxil olmuşlar onlar. O onlar bütün deməli qabağını keçən ali yanı insanların hamısının görməyəlar ki görmüşlər. Burda həmin gecə Qocalı şəhərində 633 deməli insan qətlə yetirilmişdi. Dünyada misli görünməyən qətliam törədilmişdir bu yerdə. Burada onlar uşaqlara, qocalara, fadımlara aman verməyə rəci hamısının örmüşlər. Yəni burada 8 ailə yerlə yestsər olmuşdur. Yəni bir bütün ailə üzvləri, eee, qırmışlar, onları öldürmüşlər və qalanları isə eee e, meşələr, o e, şaxtanı qış gecəsində bu donmuş vəziyyətə əksər dolmuşdur. Qadazılar və isə və sakimlər qala ola bilmişlər. Bu günlər həmin ildən 25 il ötsə də Bu her bir Azerbaycanlı vatandaşın gelbinde e, yaşayır hem gün onların bu böyle bir faziyeli ölümleri yani faziyeli günleri hamımızın Gel gelbinde ağırdır. Bu günde o günü e, hem şey anırız yani bütün şehitlerimize hem orada e, demek, olan e, şahitlere şehitlere Allah rahmet eylesin. E, onlar Əbədi olaraq qəlbimizdə yaşayacaqdır. Yəni onlar çox işkəncəli fəciətlə öldürülmüşlər. Burada Qocalı fəciəti 20-ci əsrin ən dəhşətli fəciəsidir. Tariximizin daş salnamələri Qocalı daş yaddaşımızdır. 26 fevral 1992-ci ildə Qocalı şəhərində dünyədə misli görünməmiş dəhşətli bir hadisəyə şahid oldu. Erməni hərbi quldurları Aylılar vətan mühazirədə saxlanan Qocalı şəhərinin yerli yeğsən etdilər. Köməksiz mülki əhali azın bir amansızlıqla qətlə yetirildi. Sizəmər körpələrə, əlsiz, ayaqsız qocallara, bacılara, uşaqlara belə aman verilmədi. Bir köncü Azərbaycan халqına qarşı yönəldilmiş Qocalı soyqırımı, göz ağlasız məzdaddarlığı və qeyri insani cəzailərlə Başat tariximdə təahi barəvə olmayan bir vəşilik aktıdır. Bu soyqırım eyni zamanda bütün bəşəriyyətə qarşı tarixi bir cinayətdir. Dünyada hər şeyin dərdin də, de, əzabın da bir sonu var. O cümlədən məcburən qatıldığımız müharibənin də. Halkımızı əmin etmək istəyirəm ki, müqəddəs vətənimizin real bir e, müstəqilliyi və e, torpaqlarımızın düşmən tapqılarından azad olacağı gün uzaqda deyildir. Hamımızın sıx bildiyimizdə biz bu ağır tələb sınağından qələbə ilə çıxacağıq və hər kəs öz doğmağ oducalana qaydadacaqdır. Ulu öndər Heydər Əliyev söz verir. Bu da e, həmin gecə çox dəhşətli Qocalı e, böyüdü. Səndəmin Qocalı böyüğünü e, içində böyük Qocalı dərdi var. Cülvezir boya tezdir. Qocanın görəniz mürət cəsur vətəndaşları qana qanla cavab verdilər. Qorudular, qorudular Bu qorucular qorucular gözləbəçimiz. Bu müqəddəs şur e, yerlərini. Son anda təhliləndilər xəyanətin naqisliyinin qurbanı oldular. Qocanı bir gecəni 26 fevral 1992-ci il çərçivəsində yandırılıb e, külə döndürdülər. Dinç əhalisi 366-cı il uly uşağı ilə Erməni hövzə birləşmə məəli ilə bizim görünməmiş dəlalara və qırğına yüçar oldu. Bu qırğın zamanı 633 nəfər qətlə yetirildi. 8 ailə 100-cü e, məfiyədir. E, 275 nəfər e, deməli əsil götürülür. 200 nəfərdən çox insan müxtəlif dərəcə əlillə çevrildi. Onlar yurt yuvalarını itirdilər. Vətənlərindən vətənsizlik qərarına gələr oldu. Bu günü, bu gün bu soyqırımından 25 il keçməsinə baxmayaraq, bütün rəsmi rüqalı iqtisai tərəfindən dövlət səviyyəsində bu qanlı vaciyə hər yerdə yad edilən anıdır. Hazırda Azərbaycan dövləti vətəndaşlarımızın Əmir Xvaristəst so soydashlarımızın Qocalı həqiqətlər dünyaya çatdırması onun əsas son qırbağı kimi tan tanındırılması istiqamətində ardıcıl tədbirlər görülür. Belə tədbirlər hər halda əhatəli və peşəkar səviyyədə keçirilir. Hə evet, Xvaristəst soydashlarımız isə öz fəaliyyətlərini daha da artırırlar. Bu axı gələcək höcrən prezidentimiz İlham Əliyev cənablarının dürüc uzat gören siyasətin nəticəsində bütün itirilmiş torpadlarımız qayıdacaq. Soydaşlarımız öz yurd yuvalarına qayıdacaqlar. İ e, biz hamımız o günün sahibi olacağıq. Şahidi olacağıq. İçəri dəri mətam gündə Qocalı şəhidlərimiz və qəhrəmanların əziz xatirəsini bir daha cərimizlə yad edirik. Allahdan bir rəhmətlər. Onların axınlarında sədil arzulayırıq. E. Xarşı edirəm, hamı dursun, bir dəqiqə alışıq, bir dəqiqə alışıq, bir dəqiqə saat 9-da Erməni silahlı qüvvələri Xankəndindəki Rusiyaya məxsus 366-cı mexanizləşdirilmiş atıcı alay və muzlu doldurlar Xocalı şəhərinə hücum etdilər. Respublikanın rəhbərliyi kifayət qədər məlumatlı olduğu halda bu vəziyyətin qarşısını almaq üçün lazimi tədbirləri görmədi. Azərbaycanın gədibsidizasiya mərkəzlərindən olan Xocalı şəhəri 1991-ci ilin oktyabr ayından düşmən mühasirətində idi. Xocalı, əhal, Xocalı əhalinin ve onun müdafiyetçilerinin iradesi ve sözünün sayesinde yaşayabilirdi. 1992-ci dispetel fanteqətlərini partladaraq düşmən əlinə keçməsini imkan vermədi. Sonrakı döyüşlərdə xalqımız azadlıq fəlavət oldu. Ölümündən sonra ona Azərbaycan milli qəhrəmanı adı verildi. Xocalı saqırımında 613 nəfər öldürüldü, 487 nəfər yaralandı, 1275 nəfər əsir götürüldü. 8 arlan bütünlükdə məhv edildi və şəhər yandırıldı. Son qırımı zamanı hətta məyitlər belə təhqir olunmuş, əybəcə hala salınmış başı yönəldilmiş ən böyük cinayətlərdən biri kimi tarixə düşdü. İndi isə sözüm. İndi isə üçüncü sığınış şeirləndi. Ey qanlı qadalı şəhər, talə belgisidir sənin varlığın. Ömrünə gününə qatıldı zəhər, yerləyəksən oldu bəxtiyarlığın. Hocalı, nə eləyim? Əyidlər səni vənin önündə sinər gərildin ləfsəyə salmışdın mənfur düşməni Düş, e, getdik künləri sən göstərirdin amansız qırıldı günahsız insan dilsiz köpələrin oyunduy gözü ağ ah, su yerinə tökülən alqal qaldı bütün ocaların toxlandı dörd vətən içəy öləmlər yaşayacaqdır. Günəş necə yanğısısa, necə günəş necə yandırısısa, necə alovlanısısa, yer necə dağını tənanı sıxdı. Dağını tərk et bu fəlakətin görülməz münasibəti olağlım. Gəldə qalsa belə qan, elədir dünyanın, cəzasız qalmayacaq. Aməmdir Azərbaycan. Tərrəlerin cinayəti, dəhşətlərin dəhşədi, Hocalı nasibəti. Hocalı yadda, Hocalı sağım yadda. İyisən yadda sağ. Hocalı yadda sağ. Onun kisini sən çaldıq, iymirəmuz qaldı. Yalnız bir şamışlandı. Günəş necə yanırsa, necə alovlanırsa, yer niyə dolanırsa, dayanılmaz bir istiqlaqdır. Dərk et bu xalqın əkəti, görünməz müsibəti, Xocalı'nın müsibətidir. Yerdə qalsa belə qan, ən üzlər dünyadır. Məhrurdur Azərbaycan, cəzasız qalmayacaq töhrədən cinayəti. Dəhşətlər dəhşət deyil, Xocalı'nın müsibətidir. Qaranlıq şəhət qanı, alı

sə binə qaldı. Mən öldüm, heç bilmədim. Uşağım kimə qaldı? Qoy mən özüm ağlayım, dərdə düşüm ağlayım. Səni belə görüncə çıxsın gözüm ağlayım. Xoçalana yeda saldım. Sanki sındım, sanki yandım. 21 il onsuz qaldım. Yarımçıq bir qalmış andım. Orda